Salam hər kəsə, mən Sakit. Bu videoda sizə üstün performansa sahib Poco F3 modelini təqdim edəcəm. Qutu içəri ilə tanış olaq. Poco ailəsinə xoş gəlmişsiniz yazılı bir buklet, SIM slot iğnəsi, Poco stikerlər və şəffaf kabra, bu cihazın özü, onun altında Type-C USB kabeli və 33 watt sürətli yığan adaptor başlığı qutu içəriyindən çıxır. Poco F3-ün önündə tək kamera və qulaq spikeri, üstündə səs spikeri, kamera mikrofonu və ekbord, sağında səs və güz düymələri, barmaq izi güz düyməsinin üzərindədir. Sol tərəfdə heç nə yoxdur, altında SIM slot yeri və yaddaş kartı dəstəkləmir, Type-C USB giriş, mikrofon və səs spikeri, arxasında 3 kamera, mikrofon və 2 flash işıq yerləşdirilib. Arxa korpusun materialı şüşədir, Carning Gorilla 5 ilə qorunur. Çərçivəsi plastikdir, amma metal hissiyatı verir. 3 rəngdə satışa buraxılıb. Ekran Altium 167 inç Full HD Plus 120 Hz tezliyə sahib AMOLED paneldən ibarətdir. Ekran Carning Gorilla Glass 5 ilə qorunur. Ölçülərini və çəkisini qeyd etmişəm. Poco F3 sistemi Android 11 və arayüzü MIUI 12.0.2 ilə gəlir. Hava ilə əks etdirmə və NFC funksiyası var. Cihazın Bluetooth versiyası 5.1-dir və Wi-Fi 6-nı dəstəkləyir. Ekran AMOLED paneldir, qaranlıq rejimi var. Ekranı 120 Hz yenilənmə tezliyinə qaldıra bilərsiniz. Cihazda üzlə asılma və barmaq izi kilidi də mövcuddur. Xüsusi xüsusiyyətlərdə ikinci sahənin olduğunu görürük. Menyu Poco Launcher-dir. Sensorlara baxsaq görəyik ki, lazımi sensorların hamısı var. Giroskop və VR dəstəyi mövcuddur. Ekran multitouch-ı 10 barmağı kimi dəstəkləyir. Antutu benchmark nəticəsini başqa mənbədən götürmüşəm. 714.800 xal toplayıb. Yüksək nəticədir. Barmaq izinin açılma sürətini test edək. Fiziki olduğu üçün sürətli açılır. On dəqiqəmizi quraq, oyun performansına və batarya itkisinə baxaq. Kanala abunə olaraq dəstək ola bilərsiniz və videonu bəyənirsinizsə, bəyən düyməsinə vurmağı unutmayın. Poco F3 gücünü 8 nüvəli Snapdragon 870 5G prosesorundan alır. Video qrafik yaddaşı Adreno 650-dir. PUBG oyun qrafikası 4K görüntünü və yüksək FPS-i dəstəkləyir. RAM 6 və 8 GB, yaddaş 128 və 256 GB ilə gəlir. Yaddaş növü UFS 3.1-dir. Batarya həcmi 4520 mAh-dir. Oyun çox rahat oynanır, qırılma-donma deyəsi bir şey yoxdur. Qızma azca hiss olunur, çünki son qrafik keyfiyyətdə oynayıram.
10 dəqiqəyə cəmi 3% batarya sərf olundu. Yaxşı nəticədir. Poco F3 modelinin əsas kamerası 48, geniş 8, makro 5, ön 20 megapikseldir. Əsas kamera Poco X100 Pro'nun kamerası ilə eyni lensi işlədir. Çəkilən nümunələrə baxa bilərsiniz. Arxa kamera 4K 30 fps, ön isə Full HD 30 fps video çəkə bilir. Xatırladım ki, cihazda 3 ədəd mikrofon olduğu üçün video çəkilir zamanı səs yazma 360 dərəcə olur. Poco F3 modelində video çəkiliş zamanı səs yazma üzr yazılır. Rəsmi qiyməti tarixə görə qeyd etmişəm. Növbəti videolarda görüşənə dək.